Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovun istifa verdiyi haqda iddia yayılıb. Hürriyet TV Axaraz istinadan xəbər verir ki, məlumat sosial şəbəkələrdə paylaşılıb. Naxçıvandan olan bəzi ekspertler Vasif Talıbov dövrünün bittiğini iddia ediblər. Hər hansı rəsmi açıqlama yoxdur. Qeyd edək ki, bugün Naxçıvan Ali Məclisinin qapalı iclasının keçirildiyi haqda məlumat da yayılıb. Qafqaz İnfonun əldə etdiyi məlumata görə iclasa Muxtar Respublikanın heç bir naziri dəvət almayıb. İclasın gündəliyi barədə rəsmilərə məlumat verilməsə də, Naxçıvanla bağlı vacib qərarların qəbul ediləcəyi gözlənilir. Manşet Azın əldə etdiyi məlumata görə Ali Məclisin iclasında iki deputatın mandatının ləğv olunacağı gözlənilir. Bunlar Seymur Talıbov və Zəbur Bağırovdur. Bildirək ki, Naxçıvanla keçirilən əməliyyatlarla bağlı Naxçıvan Mərkəzi Xəstəxanasının baş həkimi deputat Zəbur Bağırovun istintaqa cəlb olunduğu bildirilir. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.